Bəli, bizim 90-cı illərin əvvəllərindən başlatdığımız haqq savaşını qəhrəman oğullarımız o dövrdə də başladılar, davam elədilər. Onlar özlərinin imkanları çərçivəsində və o zamanki mövcud siyasi situasiyanın tələblərinə və o dövrün imkanlarına uyğun şəkildə öz mübarizələrini apardılar. Təəssüf ki, biz həmin ərəfədə torpaqlarımızın bir qismini itirdik, amma bir şeyi nəzərə almalıyıq və bir şeyi heç yox unutmamalıyıq ki, bugün əldə etdiyimiz qələbənin əslində ilk memarları və o yolun başlanıcını qoyan insanlar birinci Qarabağ savaşının iştirakçıları oldu. İndi təqdim edəcəyimiz qonaqlarımız da əslində elə həm 90-cı illərin əvvəllərində eyni zamanda bu 44 günlük savaşda bilavasitə yaxından iştirak edən zabitlərimizdir. Xoş gördük sizin hər birinizi salamlayıram. Tamaşaçıların diqqətinə çatdırım ki, bizim qonağımız baş leytenant Rövşən Quliyevdir, Ağsu rayonundan Qarabağ döyüşlərinin iştirakçısı qazi, eyni zamanda kapitan Həsən Əliyev. Ucar rayonundan xoş gördük. Sabahınız xeyir olsun. Rövşən müəllim, öncə sizdən başlayaq. Buyurun. İlk növbədə mənə söz verdiyinizə görə sizə minnətdarımı bildirirəm. Buradan bütün millətimi salamlayıram. Ali Baş Komandanımı salamlayıram. Və mən 1975-ci ildə Ağsu rayonunda Ağsu rayonu Padar kəndində anadan olmuşam. Üç evladım var. Hal-hazırda evladımın biri həqiqət bir xidmətdədir, xidmət edir. Və vətən müharibəsinin başlandığı ilk gündən döyüşlərə qatıldım. En sayılı hərbi hissədən. Və 14 oktyabr 2020-ci ildə Suqovşan Tarışkənd Ağdara istiqamətində 951 yüksəkliyi uğrunda döyüşlərə qatıldım. Təbii ki, döyüşlər ağır da olsa bizə ruh verici döyüşüydü. İnanın, bu qədər çətin də olsa, biz sevə-sevə irəlləməyə doğru gedirdik. Və mən öz tabeliyimdə olan əsgər heyətini sevə-sevə deyərəm ki, hər dəqiqədə bir erməni məhv eləyirdi. Yəni, mənim öz ürəyimdəki bir arzu var idi ki, mən Allahdan ərz edirdim ki, mənə Allah dəyməsin, ömür versin, Qarabağın alınmasında, torpaqlarımızın alınmasında yaxından iştirak edeyim. Allah o günü mənə qismət elədi. Və mənim gözümün qarşısında döyüşdükcən, bizim o Qarabağda ermənilərin bizim millətə etdiyi vəhşiliklər gözümün önündən gəlib keçirdi. Ona görə də mən çalışırdım ki, daha da çox düşməni məhv eləyim və ona da nail oldum. Və düzdür, döyüşlərin bir neçə, deyək ki, yarım saat döyüşlər getdiyi anda artilleriya, düşmənin açdığı artilleriya ateşi nəticəsində yaralandım. Yaralanmağıma baxmayaraq bizim tabur komandiri əmir verdi ki, yaralanmısan, göstəriş verdi ki, baş leytenant Quliyevi döyüş nöqtəsindən çıxarılsın. Və mən etirazımı bildirdim ki, mən şəxsi heyətimi, əsgərimi başsız qoyub heç yerə gedə bilmərəm. Və döyüşə davam elədim. Və bir neçə dəqiqə sonra yenidən düşmənin açdığı ateş nəticəsində yaralandım, ağır yaralandım və öz əskərim tərəfindən döyüş nöqtəsindən çıxarıldım və bizim qərargah rəisimiz də həmin zaman yaralandı və birinci növbədə özü yaralı olurla taburun şəxsi heyətində yaralanan əskər və zabitləri döyüş nöqtəsindən
əmr verdi ki, çıxarılsın. Həqiqətən çox qürur verici anlardır və bir komandir kimi sizin səsləndirdiyiniz bu fikirlər hər bir Azərbaycanlı üçün qürur mənbəyidir. Çünki Azərbaycan zabitinin, Azərbaycan əskərinə, özünün tabiyyində olan şəxsi heyətə münasibət həqiqətən də ən üst səviyyədədir. Həsən müəllim, istəyirdi sizlə davam edək. Siz özünüz haqqında zəhmət olmasa bir qısa məlumat verin, qoyun cəmiyyətimiz sizi tanısın. Eyni zamanda qayıdaq həmin o müharibə dönəminə. Mən Əliyev Həsən Məhərəmoğlu. 1971-ci ildə Ucaqayın Alpoğu kəndində Anadolu unutram. 88-ci ildə orta məktəbi qutarıb, 89-91-ci ildə Rus ordusunda xidmət eləmişəm. 92-ci ildə Ali Hərbi Məktəbi daxil olmuşam və 1-ci Qarabağ döyüşlərində iştirak eləmişəm. 2011-ci ildə təhriz olmuşdum və 2020-nin Tovuz hadisəsi şəhid General Polat Həşmovun düşmən tərəfindən açdığı güllə nəticəsində şəhid olduğu məni də təsirləndirdi. Çünki Polat Həşmovdan mən bir tağım doxmuşdum, Türkiyədə də, Azərbaycanda da və mənim xidmət dövrümdə də hərbiçi komandirim olmuşdu. Və onun ölüm xəbəri, demək, saat səhər-səhər 7-də bir dostum çağırdı, belə dedi. Və, ona görə də döyüşlər oldu. Mənə ağır təsir elədi. Və 2020-nin sentyabrın 30-unda mən də səfərbərlik kimi ordu sıralarına çağırılmışam, Talışçı Qovşan istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Böyle komandiri vəzifəsində 100 nəfərə yaxın şəxsiyyətə başçılıq eləmişik. Tam komandirimin biri bu müəllimlər idi, biri yanımdadır, biri şəhid oldu İsmail şəhərindən, Famil Əhmədzadə. Həsən müəllim, bu hər iki müharibəni görmüş bir zabit kimi bu mövcud vəziyyəti və xüsusən 44 günlük müharibənin belə deyək, o taktiki şərtlərini necə dəyərləndirərdiniz və düşmənə vurulan zərbə eyni zamanda ermənilərin təbii ki, bütün bu mənfur əməllərinin cavablandırılması bu müharibədə daha böyük missiya olaraq sizin kimi zabitlərin qarşısına qoymuşdu və təbii ki, sizin tabiliyinizdə olan əsgərlər çox ağır və məsuliyyətli tarixi bir yükü çiyinlərində daşımaq məcburiyyətində idilər. İcazə verseydiniz Həsən müəllimin. Bilirəm, Həsən müəllim Polat Həşmovu xatırlayanda kövrəldi. Həyəcanlandı. Mən onu vurğulaya bilərəm ki, bu döyüşdə bizə verilən tapşırıqlar, çox mühüm tapşırıqlar və qəti Ali Baş Komandının verdiyi tapşırıqlar qəti idi. Qaçılmaz idi. Ölüm var, dönüm yox idi. Deyək ki, düşmənin 30 il ərzində qurduğu istehkamların dəf olunması Azərbaycan ordusu üçün də çox çətin olsa da, amma Azərbaycan ordusu bunu vaxtında öhdəsindən gələ bildi. Texnikalarla, müasir texnikalarla, təbii ki, 92-ci ildə həmin texnikalar, müasir texnikalarımız yox idi, amma Ali Baş Komandanımızın tərəfindən alınan yeni silahların bizim hücumumuza daha da inkişaf qabağa getməyə daha da köməkli eləyirdi. Və mən bir şey çatdırmaq istəyirəm ki, bizim şəhidlərimiz vardı, zabitlərimiz Əhmədov Famil İsmaili rayonundan çağırılmışdı. Tarix müəllimidir. 14 oktyabrda məni ilə birgə döyüşlərə qatıldı. Bir tarix müəllimi olaraq öz qanı ilə tarix yazdı və Mingəçevirdən
Kenan kardeşimiz var idi. Bizim leytinant idi. En zavan kadırlarımızdan idi. Kahramancasına şehit oldular. Askerlerim vardı. Kahramancasına şehit oldular. Ben bütün Azerbaycan analarının, şehit analarının karşısında baş eğirəm. Ne yaxşı ki, el evlatlar böyütmüşsünüz. Ben sizinle fəxr eləyirəm. Ellerinizden öpürəm. Ona göre öpürəm ki, siz analar, el evlatlar böyütmüşsünüz. Teşekkür ederim. Həsən müəllim, sizin kimi her iki dövrdə döyüş yolu keçmiş zabitlerimizin fikirleri cəmiyyətimiz üçün və gənc nəslimiz üçün çox önəmlidir. Bir zabit kimi gənc nəslimizə və bundan sonra sizlərin sayəsində qazanılan qələbəni əldə saxlamaq missiyasını üzərinə götürmüş bir cəmiyyət kimi bizlərə, gənc nəslə hansı çatdırılacaq, ünvanlayacaq sözləriniz varsa buyurun. Gənc nəslə onu çatdırmaq istəyirəm ki, yani savatlandırılmalıdır, bundan tədqiqat aparılmalıdır, vətənpərvər ruhunda böyüməlidir gənc nəsil. Və təbii ki, bu döyüşdə həm də Azərbaycan əskəri ilə Azərbaycan zabitinin arasında olan çox sıx qardaşlıq bağı, yəni orada artıq komandir təbii ki idarə edən də onun əmrləri qeyd şərtsiz icra olunmalıdır. Amma bayaq qeyd elədiyiniz kimi komandirin öz əskərlərini çiynində daşıması, komandirin öz yaralı əskərinə hətta öz canı bahasına dəstək olması hesab edirəm ki bu dünya hərb tarixi üçündə və Azərbaycanın çağdaş hərb tarixi üçündə çox önəmli detaldır. Xahiş edirəm buna da münasibət bildirin daha sonra proqramımız sona çatır. Müəllim, mən həmin Yunanlısı deyə bilərəm. O Əhmədzadə Famil müəllim yaralandığı halda mən ona tərəf süründüm ki kömək edim zabit yoldaşıma. O mənə o kəlməni işlətdi ki mən özüm çıxacağım, mənim şəxsiyyətimi başsız qoymam. Mənim xahiş edirəm sizlər, əskərlərimdən belə deyək, nəzarət eləcənə. Mən orada o qədər qürur hiss etdim ki, zabit yaralanıb, özün həyatı barəsində düşünmür, öz əskəri həyatı barəsində düşünür. Bu döyüş çox qürur verici döyüşüydü. Bu döyüşə görə bütün Azərbaycan demək olar ki bu döyüşləri gözləyirdi. Bu qələbəni gözləyirdi. Bu qələbiyə görə biz birbaşa Ali Baş Komandanımıza minnətdarıq. Təşəkkür edirəm sizə. Nəsə sözünüz var Həsən müəllim? Mən sizin hər birinizə təşəkkür edirəm. Həqiqətən də sizin kimi dəyərli insanların, sizin kimi qəhrəman oğulların bugün cəmiyyətimiz üçün çox önəmli bir missiyası var. Siz o missiyanı üzərinizə götürdünüz, onu sona çatdırdınız və təbii ki, bundan sonraki nəsillər də o missiyanı davam elətdirməlidir. Bəli, bugün Azərbaycan Silahlı Qüvvələrinin bütün şəxsi heyətinin əldə elədiyi uğur bizi və çağdaş tariximizi boynumuza yüklənmiş bir qara ləkədən təmizlədi və elə bir şərəf səhifəsi, elə bir tarix səhifəsi yazdılar ki, min illər keçəcək, min illər ötəcək, hələ də bu 44 günlük savaş və Azərbaycanın apardığı bu haqq uğrunda mübarizə dünya xalqlarına da örnək olacaq. Bu tarix kitablarının, ədəbi əsərlərin bir mövzusu olacaqdır və bu gün də təbii ki, bu aparılan, həyata keçirilən bu çox geniş miqyaslı və qürurlu, rəşadətli bir yol haqqında artıq Azərbaycan yazıçılar, Azərbaycan şairləri, ədiblərimiz artıq əsərlər yazmaqdadır. Eyni zamanda bugün orta məktəblərdə tədris olunan Zəfər tarixi kitabı da məhz bu qəhrəmanların qazandığı zəfəri özündə əks etdirir.